Bu gün İşgəncələr Rəhmin Araşdırmalar Mərkəzinə valideyn himayəsindən məhrum olmuş İbrahimzadə Ramiz mərkəzə müraciət edərək pozulmuş hüquqları ilə bağlı ona kömək etmək üçün müraciət etmişdir. Bəli. Biz hal-hazırda Ramiz İbrahimzadəni dinləyirik və özü bu məsələ barədə kifayət qədər ətraflı məlumat verəcək. Buyurun. Mən İbrahimzadə Ramiz. Mən İbrahimzadə Ramiz, 3 dənə ikisi oğlu Bakı şəhərində, Xəzər rayonunda anadan olmuşam. 3 saylı əllər evində böyümüşəm. 2015-ci ildən dövlət tərəfindən valideyn himayəsindən məhrum olmuş kimi mənim mənzillə təmin olmağından sərəncam çıxarıb canan prezidentimiz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin keçmiş Sosial Müdafiə Fondunun keçmiş şöbə müdiri Vüqar Beyputov və Adət İbrahimov mənim mənzillə bağlı hüquqlarını ciddi şəkildə pozublar. Dəfələrlə haqsızlıq ediblər. Məndən 3-dən 5-dən Adət İbrahimov pul tələb edib. Mən də qeydib demişəm ki, Adət müəllim, mən kimsə sizəm dövlətin himayəsində böyümüşəm, mənim imkanım yoxdur. Bu Adət İbrahimov bu müraciətimi bildirmişəm. Adət müəllim mənə dedi ki, get növbəni var. Gələndə biz sənə təqdim köməkli göstərəcək. Bir neçə dəfə gəlib gedəndə yox gördüm bu mənə başlayır mənə haqsızlıq eləməyə. Yəni mənə süründürür, mənə haqsızlıq eləyir, incidir, mənə get-gələ salır. Mən də bu onunla bağlı mən Azərbaycan Respublikası Baş Prokurorluğunun yanında Korrupsiya İdarəsinə müraciət eləmişdim ki, Adət İbrahimov məndən şifahi qaydada məndən pul tələb eləyib. Bu da mənə pulu tələb eləməmək üçün əlimdə kifayət qədər sübutu olmadığını mənə bir dənə öz əlindən, əli ilə, imzası ilə yazıb bildirib ki, get bu korrupsiyadan izahatı geri götür. Mən də geri götürmədim. Mənə dedi ki, bu işlə bağlı mən fond müdürümə tapşıracağım, səni uzun illərdir süründürsün. Hətta doğrudan da onun tapşırığı ilə, Adət İbrahimovun tapşırığı ilə Vüqar Beyputova öz sədrinə tapşırıq vermişdi. Məni uzun illərdə mənzil evlə bağlı süründürürdü. Mənzil evlə bağlı 2019-cu ildə, 2018-ci ildə mən müraciət eləmişəm. 2019-cu ildə martın 15-i arası Bakı İnzibadı Məhkəməsinin Miminal xanım Acıbeyova hakim mənim xeyrimə qərar çıxartmışdı. Həmən mənzillə Bakı İnzibadı Məhkəməsinin qərarı ilə mən evlə mənzillə təmin olmuşam. Sonra da 2019-cu ilin may-iyun ayında mən ora köçəndə gördüm, orada qanunsuz işlər çox görülüb. Qanunsuz işlər çox gördüyünə görə mən adiyyətli qurumlara başladım müraciət eləməyə. O cümlədən də cənab prezidentimizə və vitse prezidentimizə. Mənim müraciətlərimi cənab prezidentimizə, vitse prezidenti və adiyyətli qurumlara, adiyyətli qurumlar dəfələrlə göndəriblə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən. Nazirliyinə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyini göndərib öz tabelində Sosial Xidmətlər Agentinə ki, mənim müraciətimə araşdırıb düzgün cavab bildirsinlər. Həmən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelində Sosial Xidmətlər Agentinin idarə heyətinin sədri Vüqar Beyputov Safa oğlu mənim müraciətdə onun müavinləri mənim müraciətlərimi düzgün araşdırmayıblar. Yəni Vüqar Beyputovun qanunsuz işlərini örtbasdır eləyiblər, mənə saxta cavabları veriblər və məni incidiblər, süründürüblər. Bu işlə mən bağlı dəfələrlə müraciət eləsəm də görmüşəm onların dediyi cavabları haqsızdır. Yəni razıyam, haqsızlıq eləyirlər, incidirlər, süründürürlər. Bu işlə bağlı mən 2021-ci ilin əvvəl axırlarında mən Bakı İnzibadı Məhkəməsinə müraciət eləmişəm. Bakı İnzibadı Məhkəməsinin 2022-ci ilin martın 28-i hakim Orxan Həsənov mənim xeyrimə qərar çıxarmışdı ki, mənim məktublarımın cavab verilsin, düzgün cavab verilsin. Həmən məktublarımı olan narazı olduğuna görə ola veriblər Bakı Apellyasiya Məhkəməsinin və Ali Məhkəməsinin. Hər iki məhkəmə, yuxarı instansiya məhkəmə, onların Vüqar Beyputov şəxsi özü bu işlə bağlı özü adından Apellyasiya Məhkəməsinə, Bakı Apellyasiya Məhkəməsinə və Ali Məhkəməyə müraciət eləsə də hər o iki yuxarı instansiya məhkəmə onun iddiasını təmin eləməmişdi. Birinci instansiyanın verdiyi qərarı qüvvədə saxlamışdı və mənim xeyrimə qərar çıxarmışdı.
Və indi də mənim Bakı İnzibadı Məhkəməsində də bu işlə bağlı Orxan Həsənov təkrar məktub müraciət bildirib ki, mənim cavablarımı düzgün cavab versinlər. Həmin məktublarımı mən düzgün cavab bildirmirlər və məni süründürürlər, incidirlər və Bakı İnzibadı Məhkəməsində saxta sənədləri təqdim edirlər və onların nümayəndəsi də Cahangir hüquqşünasın nümayəndədir. Onların qanunsuz əməllərini şifahi qaydada ört-basdır eləyir. Konkretləşdirə bilərsən, orada baş verən qanunsuz əməllər hansılardır? Orada qanunsuz əməllər nədir? Mənim sözünü açım, mən sizə deyim. Mənim o yaşadığım mənzilimin qonşular tərəfindən qanunsuz işlər görülüb, ev qanunsuz, orta divarlar, periqarotkalar qanunsuz işlər görülüb, bu işlə bağlı, sonra cənnəti evdən uzaqlaşdırıblar iki və Rəşadla Elşad qardaşları orada qanunsuz, yəni qanunsuz valideyn himayəsindən məhrum olmayan şəxs kimi onları yerləşdiriblər, həm də cənnətin evindən də ayrı şəxs, valideyn himayəsindən məhrum olmayan şəxsi yerləşdiriblər. Xahiş edirəm, bu işi ciddi araşdırasınız. Məhkəmə qərarları icra olunub ya olunmayıb, sənlə bağlı? Məhkəmə mənim xeyrimə qərar versə də, məhkəmə iki dəfə həmən Sosial Xidmətlər Agentliyi Republika Hüquq Şəxsə təkrar müraciət cavab da versələr, onlar öz qanunsuz əməllərini öp bastırırlar və saxta cavabları təqdim edirlər ki, Ramizi 2022-ci ilin noyabrın 26-sında biz cavab vermişik. Mən də o cavablarından narazıyam. Həmən köhnə cavablar veriblər və eyni təkrar cavablar. İcra olunub olunmayıb. Tam icra olunmayıb hələ ki. Həm də məhkəmə qərarının icra olunmağına şikayətim var. Yox, məhkəmə sağ olsun mənim xeyrimə icra eləyir. Tələb edir, amma onlar işlərini qanunsuz orada ifadələr bildirirlər və sənədlər təqdim edirlər. Faktiki sən yaşadığın yer internetdə ya valideyn hüququna məhrum olmuş neçə sayılıdır və necə adlanır ora? Orada neçə sayılır? Orada Abşeron rayonunun Masazır qəsəbəsi Duz Zavodun yolu valideyn himayəsindən məhrum olmuş şəxs kimi dövlət tərəfindən mənzilinə təmin. Ünvanı qeyd eləmişəm, ərzanı da göstərirəm sizə. Abşeron rayonunun Masazır kəndi Duz Zavodu yolu 2-ci yaşayış masiv üçün valideyn himayəsindən məhrum olmuş şəxslərə nəzərə tutulub burada. Nə istəyirsən, indi xahişin nədən var? Xahişim nədəndir? O işgəncələr əleyhinə mərkəzindən, rəhbərindən, sədrindən xahiş edirəm ki, mənim bu müraciətlərimin, hüquqlarımın pozulmasından bağlı obyektiv araşdırsın və mənim müraciətlərimdən, işimdən bağlı ciddi tapşırıq versin aidiyyəti qurumlarla Cənab Prezidentimizə və Mehriban xanımı yəni xahiş eləsin ki, onlar bu işlə bağlı işi araşdırıb mənə köməkli göstərilsinlər. Xahiş edirəm sizdən dönə-dönə.